Salam dostlar, bu günlərim sizə Mail Müstəvi haqqında danışmaq istəyirəm. Mail Müstəvi suallarında bəzi şagirdlər problemlər yaşayır, ona görə də istədim ki, bu mövzunun izahını verək. Əvvəlcə, Mail Müstəvi üzərində gəlin bir dənə cisimimizi çəkək, bu bizim olsun Mail Müstəvimiz. Buradakı bıçağı deyirlər mail bıçağı, məsələn olsun alfa bıçağı və burada bir dənə M kütləli bir cisimimiz olsun. İndi əvvəlcə bu M kütləri cismə təsir edən qüvvələri müəyyən eləməyimiz lazımdır. Biz bilirik ki, istənilən cismə planet tərəfindən bir qüvvə təsir göstərir. Bu qüvvəyə də ağırlıq qüvvəsi demişik. Ağırlıq qüvvəsi cismin düz mərkəzinə tətbiq olunur və tam yerin mərkəzinə doğru, yəni bu şəkildə də gördüyümüz kimi düz aşağıya doğru tətbiq olunan qüvvədir. Və ağırlıq qüvvəsinin qiyməti hamımızın bildiyi kimi MC-yə bərabərdir. Ağırlıq qüvvəsini biz istənilən bir vektor kimi 2 dənə proyeksiyaya bölə bilərik. Yəni, daha doğrusu 2 dənə komponentə bölə bilərik. Bu komponentlər hansılardır? Biri bu cismin mail müstəvinin səthinə sıxan qüvvədir. Hansı ki, cisimlərin dayağa və ya askıya tətbiq elədiyi qüvvəyə biz çəki demişik. Digəri isə o cismi aşağı istiqamətdə, yəni mail müstəvinin səthinə paralel istiqamətdə dartmağa çalışan qüvvədir. Gəlin buna da deyək, F dartı qüvvəsi. Bəzən kitablarda belə ifadə edirlər bunu. Mail müstəvinin səthinə perpendikulyar olan qüvvə, gördüyünüz kimi burada çəki perpendikulyardır. Digəri isə mail müstəvinin səthinə paralel olan qüvvə, bu da gördüyümüz kimi nədir? Dartı adlandırdığımız qüvvədir. Biz adətən şagirdlərə daha asan olsun deyə perpendikulyar və paralel toplananlar demirik, əvəzində çəki və dartı qüvvəsi deyirik. Bu şəkildə həll eləməyə çalışırıq məsələn. İndi burada balaca bir manevr eləyəcəyik. Qarşılıqlı perpendikulyar bucaqlar bərabərdir. Bura alfadırsa, bura da alfadır gördüyümüz kimi. Onda çəki və dartı qüvvəsini ağırlıq qüvvəsi ilə ifadə eləmək mümkündür. Yəni bu vəziyyətdə gördüyümüz kimi bucaq var. Ağırlığından çəki arasında müəyyən bir alfa bucağı var. Və bu alfa bucağı ilə ifadə eləyəndə P bərabər olur MJ vurulsun, kosinus alfa. Bəzən o sualda verirlər ki, müəllim, nəyə görə burada MJ vurulsun, kosinus alfa olur? Onu da rahat bir şəkildə izahını verə bilərik. Bu dartı qüvvəsi ki, görürük burada. Burada çəki var. Bu qüvvələri hamısını bir yerə yığmağa çalışır. Ağırlıq qüvvəsi dik aşağı doğrudur. Çəki bu formadadır. Dartı qüvvəsi də bu formadadır. Gördüyünüz kimi, bura paralel, yəni dartı qüvvəsini aşağı hissəyə paralel köçürə bilərəm. İndi buradakı bucaqlara fikir verək. Bura alfadır, bura MJ-dir. Bura P-dir, buradakı bucaq təbii ki 90 dərəcədir. Və burada da F dartı var. İndi kosinusun və sinusun mənasını anlamağa çalışaq. Kosinus nə demək idi? Kosinus bitişik qatətin hipotenuza nisbətidir. Alfanın bitişiyi P-dir, hipotenuz MJ-dir. P bölünsün MJ. Onda buradan avtomatik P bərabər olur. MJ vurulsun kosinus alfaya. İndi isə sinusa baxaq. Sinus alfa nəyə bərabərdir? Sinus alfa bərabərdir FD, yəni dartı qüvvəsi bölünsün MJ. Yəni sinus alfa qarşı katetin hipotenuza nisbətidir. Onda buradan çıxır ki, F dartı bərabərdir MJ vurulmuş sinus alfa. Deməli, MJ vur cos alfa çəkini verir, MJ sinus alfa isə burada bizə mail müstəvinin səthinə paralel olan qüvvəni verir. İndi buraları təmizləyək, çünki yazmağa yerimiz olsun. İndi bildik ki, çəki hansı ifadə ilə tapılır? P bərabərdir, MJ vurulsun, kosinus alfa ifadəsini tapılır. Anında burada bir şey əlavə eləmək olar ki, biz əvvəlki dərslərdə bilirsiniz ki, demişik ki, çəki ədədi qiymətsiz səthin reaksiya qüvvəsinə bərabərdir. Səth tərəfindən cismə tətbiq olunan bir əks təsir qüvvəsidir. Çünki səth dayağı sıxırsa, dayaq da təbii ki, Newtonun 3-cü qanunu deyir, əks təsir eləməlidir. Buna da reaksiya qüvvəsi deyirik. Çəki istənilən halda ədədi qiymətsə reaksiya qüvvəsinə bərabər olduğuna görə, deməli, reaksiya qüvvəsi üçün də biz N bərabərdir, MJ vurulsun, kosinus alfa ifadəsini yaza bilərik. Dartı qüvvəsinə gələndə isə, dartı qüvvəsi də bayaq da ispatını verdik ki, həndəsi olaraq MJ sinus alfaya bərabərdir bu vəziyyətdə. Deməli, dartı qüvvəsi sinusla hesablanır. Yəni, bu iki ifadəni uzun müddətli yadda saxlamaq lazımdır. Çünki indi birazdan sürtünmə haqqında danışanda bu iki ifadə bizə lazım olacaq. Biz onları da yaxşı mənimsəməyimiz lazımdır ki, sürtünmədə istifadə edə bilək. Yəni, reaksiya qüvvəsi MJ cos alfadır, dartı qüvvəsi MJ sinus alfadır. Bunu əvvəldə qeyd elədik.
İndi danışaq sürtünmə ilə bağlı. Məsələn, uşaqlar sürtünmə qüvvəsi məsələlərində də biraz əziyyət çəkirlər. Sürtünmə qüvvəsini bildiyimiz kimi bizim baxdığımız iki növ var: sükunət və sürüşmə sürtünməsi. Ha, məsələn, deyək ki, bizə soruşulur ki, sükunət sürtünməsini tapın. İndi sükunət sürtünməsi, bilirsiniz ki, dərsdə də demişik ki, sükunət sürtünmə qüvvəsi cisimlərə tətbiq olunan dartı qüvvəsinə bərabərdir, istənilən vəziyyətdə. Fs bərabərdir F dartıya. İndi məsələn, mayil müstəvi ilə bağlı bir sual çıxdı qabağımıza. Yani indi uşaq da çaşır ki, burada sinüs yazacağım, kosinüs yazacağım, nətər yazacağım. Sükunət sürtünməsini öncə düsturunu xatırlamaq lazımdır. Deyirsən ki, sükunət sürtünməsi F dartıya bərabərdir. Daha sonra mayil müstəvidə bəs F dartı nəyə bərabərdir? Artıq onu bilirik nə olduğunu. Ona görə də MJ sinüs alfaya. Deməli, sükunət sürtünməsi nəyə bərabər olur? MJ vurulsun sinüs alfaya bərabər olur. Bununla bağlı neler deyə bilərik? Məsələn, deyir ki, mayil müstəvinin bucağını artırar. Mayil müstəvinin bucağı artanda sinüs artdığına görə birinci rübdə sinüs artdığına görə avtomatik sükunət sürtünmə qüvvəsi nə eləyir? Artır. Bu ifadəni işlədə bilərik. Daha sonra sürüşmə sürtünməsi gəlir. Sürüşmə sürtünmə qüvvəsinin də bilirsiniz ki, unikal bir dənə düstur var əslində. Sürüşmə sürtünmə düsturu nədir? Hamımızın sevdiği Fs bərabərdir mü vurulsun n. Mü vur n. Bəzən sürüşmə sürtünmə soruşanda, indi sizə də yəqin ki, tanışdır bu məsələ. Arada soruşsanız deyirlər ki, mü mj. Biz de defalarla haberdarlık edildi ki, mü mj deyilen bir düstur, yani düstur değil aslında, xüsusi haldır. Düstur başka şeydir, xüsusi bir hal başka bir şey. Düstur o demektir ki, bütün vəziyyətlerde, bütün hallarda ödənsin, düstur bu demektir. Yoxsa bir dəfə mj, bir dəfə mj kos alfa, bir dəfə mj plus a, bir dəfə mj minus a yazırsansa, artık bu orada unikal düstur hesab edilə bilməz. F sürtünmə bərabərdir mü vurulsun n yazırıq. İndi deyəsiniz ki, müəllim, nə olsun ki n yazırıq. İndi nətər rahat işləyə bilərik? N-in əvəzinə, reaksiya qüvvəsinin əvəzinə artıq yuxarıda baxmışıq da çəki. Yəni mj kosinus alfa yazırıq. Və bunu da yerinə yazanda olur mü mj kosinus alfa. Və salam. Sürüşmə sürtünmə qüvvəsinin düsturda mayil müstəvidə olur bu şəkildə. Deməli, əsas məsələ nə oldu? 4 dənə bir şey öyrənmiş olduq əslində. Bir çəki və ya reaksiya qüvvəsi mj kos alfadır. Dartı qüvvəsi mj sin alfadır. Başdan bunu bilməliyik. Bayaq da dedim. 2. Sükunət sürtünməsi həmişə f dartıya bərabər olduğuna görə, dartı da mj sin alfa olduğuna görə, deməli sükunət sürtünmə mj sin alfadır. Və bucaq artanda deməli sükunət sürtünməsi artır. Sürüşmə sürtünməsinə gələndə, sürüşmə sürtünmə yenə dediyimiz kimi bir düstur var. Mü n, n-in yerinə mj kos alfa yazırıq. Mj kos alfa yerinə qoyanda olur. Mü mj kos alfa. Deməli, burada əgər bucağı artırsalar, mayil müstəvinin bucağını artırsalar, kosinus birinci rübdə azalan funksiya olduğuna görə, sürüşmə sürtünməsi təbii ki, nə eləyəcəkdir? Azalacaqdır şarjdır.